أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Şüphesiz ki malgarada da sizin için bir ibret vardır. Biz size onların karınlarındaki ifrazat ve kan arasından çıkan, içenlerin boğazından rahat geçen təmiz süt içirdirik. Mütəqqilərə vəd olunan cənnətin vəsfi belədir. Orada xarab olmayan sudan çaylar, dadı dəyişməyən süddən çaylar, içənlərə ləzzət verən şərabdan çaylar və süzülmüş baldan çaylar vardır. Orada onları hər cür meyvə və Rəbbi tərəfindən bağışlanma gözləyir. Məyər onlar od içində əbədi qalan və bağırsaqlarını parça-parça edən qaynar su içirdiləcək kimsələr kimi ola bilərlərmi?